Ben Tamerlan İskenderli, sizler için kısa bir şiir paylaşacağım. Düymeler yazılır gencin kolunda, melek ise günah yazır solunda, hiç kurban kesmirik Allah yolunda, tələbi olmaq için kurban deyirik. Niye özümüzə insan deyirik? Niye özümüzə insan deyirik? Lağa koyuruq tənha yalqızı, ağza alırıq min cür saqqızı, dərsə bıraxmırıq hicablı qızı, amma danışanda vicdan deyirik. Niye özümüzə insan deyirik? Məhkəyə getmirik, gedirik aya, dincəlmək gözüylə baxırıq yaya, köbut davranırıq ata anaya, amma sevgiliyə aycan deyirik. Niye özümüzə insan deyirik? Allah'ım sən özün ol bizə kömək, Allah'ım sən özün ol bizə kömək. Qızıldan başımda istəmirəm tac, kişi kimi yaşayayım yaşasam da ac, heç bir insanı insana eyləmə möhtac. Allah'ım sən özün ol bizə kömək. Gecələr çöllərdə yatan da gördüm, evladın çöllərə atan da gördüm, namusun vicdanın satan da gördüm. Allah'ım sən özün ol bizə kömək. Kasıbın üstünə baxıb gülmə, o kasıbdır çörəyin daşdan çıxarır, kasıbı varlıdan aciz bilmə, hərə bir yolla evinə çörəy aparır. Kasıb olduğun üçün pis olma qardaş, əsas odur ki təmizdir atsanın, atsanın olmayan yerdə, sənin imkanın atsanın olmayan yerdə başqa dərdin.